İlham bəy, qeyd elədiyiniz kimi delimitasiya komissiyalarının iclasının keçirilməsi ilə bağlı da tapşırıq verildi. Yəni Azərbaycan prezidenti Ermənistanın baş naziri Xarici İşlər nazirlərinə birbaşa tapşırıq verdilər ki, delimitasiya komissiyaları ilə bağlı görüş keçirilsin. Bu həm də onunla bağlı bir ümid yaradır ki, əslində delimitasiya komissiyalarının iclasından da hər hansı bir müsbət nəticə əldə edə bilərik. Düzdür, bundan öncə də belə görüşlər keçirilib və müsbət bir nəticə görməmişik. Yəni real müstəvidə ciddi bir nəticə görməmişik deyə. Bu dəfə dövlət və hökumət başçısı bu tapşırığı verdikdən sonra sizcə biz bu istiqamətdə bir dəyişiklik görəcəyikmi? Yəni delimitasiya komissiyalarının iclasından real nəticədən danışıram. Çınar xanım, delimitasiya komissiyasına təbii ki dövlət başçılarının tapşırıqları olur da. Bax, Paşinyanın 3 ay bundan əvvəlki mövqeyinin sonuncu mövqeyləri bu delimitasiya işləri ilə bağlı olaraq heç də üst-üstə düşmür. Əgər əvvəllər deyirdik ki, hə, biz 8 anklav kənd məsələsini və bizim bir kənd məsələsini müzakirə edirik. Əvvəllər deyirdik ki, yox, 32 kənd bizim 32 kəndin əsas həyatı vacib sahələri tutublar. Biraz keçəndən sonra 31 kənd dedi. Biraz keçəndən sonra ümumiyyətlə bu barədə danışmaq istəmir. Yəni ki, anklav kəndlərlə bağlı. Bir siz ona daxili auditoriyası bilirik ki, müəyyən təzyiqləri var bu anklav kəndlərlə bağlı. Amma bir mövqədə dayanmır ki və bu mövqə getdikcə nişvinliyə doğru deyil, yumşalmaya doğru deyil, əksinə agressivləşməyə doğru gedir. Ona görə də bir mənalı şəkildə demək olur ki, delimitasiya komissiyası noyabrın 30-unda keçirilir və bir il yanvarın 31-də görüşlər keçirir. Nəticələr ortalıqda heç bir real nəticə yoxdur. Yəni ən azı bəyanat şəklində də yoxdur ki, nəzərdə tutulub ki, bu planlar, bu məsələlər həyata keçirilsin. Burada həm xəritə məsələsi var, bilirsiniz ki, hansı xəritənin üzərində işləmək, daha doğrusu xəritələrin üzərində işləmək. Demək, nə qədər desilərsə ki 91-ci il Almata deklarasiyasını əsaslandırır, amma burada ardınca da xəritələr məsələsi ortalığa çıxır. Həmən administrativ sərhədinin dövlət sərhədinə keçməsi, orada hansı nüanslar, burada xeyli işlər var. Çox təəssüf ki, hazırda qorxusu 18-ci il xəritələrinin. Əlbəttə ki, orada Ermənistanın xeyrinə heç nə yoxdur. Yəni ki, indiki ərazilərinə demək olar ki, böyük bir hissəsi, onu da gərək bizim nəzarətimizin altına keçsin. Hər halda hesab edirik ki, bunlar hamısı beynəlxalq hüquqla tənzimlənməlidir. Biz onun tərəfindəyik. Ən əsası da budur ki, sonuncu bizim məhz o erməni icmasının çıxışından sonra, icmasının qarşısında çıxışdan sonra Xarici İşlər Nazirliyinin verdiyi istiqamət ki, siz mütləq qanunverici orqanınızda, qanunvericilik adında sənədlərində Azərbaycan olan ərazi iddianızı götürməlisiniz. Bu uzun çəkən bir proses olacaqdır. Nə qədər Paşinyan desə də ki, sülh müqaviləsini konstitusiya dəyişmədən də biz imza edə bilərik, bizim o etimadımız yoxdur. Çünki az qala bir ayda bir neçə dəfə fikir dəyişdirilir.